Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 7 iyul saat 14:30 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda buludlu hava şəraiti üstünlüyü təşkil edir. Bakıda və Abşeron yarımadasında, həmçinin rayonlarda Abşeron, Xızı, Dağlıq Şirvan, Quba Xaçmaz, Mərkəzi Aran iqtisadi rayonlarının bəzi yerlərində arabir yağıntılı hava şəraiti qeydə alınır. Yağıntıların ayrı-ayrı yerlərdə arabir intensivləşməsi müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Abşeron, Xızı, Quba Xaçmaz iqtisadi rayonlarının bəzi yerlərində yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların arabir intensivləşəcəyi proqnozlaşdırılır.